Salam dostlar, necəsiniz? Mən Aysə Cümşürlü. Bugün sizinlə yeni bir video ilə qarşınızda olacağım. Bugün 5-ci sinif ingilis dilinin Unit 4 Lesson A bölməsini başa salacağım. Bölməmizin adı A Special Day at School, yəni məktəbdə xüsusi bir gün. Belə isə başlayaq birinci çalışmadan. Look at the picture and answer the questions. Şəklə baxın və suala cavab verin. Where are Jake and Shams? Jake ve Shams haradadırlar? They are in the school cafe. Yani məktəbin, onlar məktəbin kafesindədirlər. What do they want to do? Onlar nə etmək istəyirlər? They want to do to eat. Yani yemək yemək istəyirlər. İkinci çalışmaya baxaq. Match the words to the numbers in picture. In exercise 1, then listen and check your answers. Burada 26-cı track var. Ona qulaq asacaq. Daha sonra birinci çalışmadakı şəkildə rəqəmlər işarələnmiş deməli meyvələri falan onların yəni uyğunlaşdıracaq. Track 26. 1. Bread. 2. Oranges. 3. Carrots. 4. Trays. 5. Olive oil. 6. Milk. 7. Bananas. 8. Eggs. 9. Fried vegetables. 10. Strawberries. 11. Water. 12. Juice. 13. Rice. 14. Salad. 15. Fish. 16. Greens. 17. Cheese. 18. Apples. 19. Dark chocolate. Track 4. Baxaq çalışmamıza. Deməli, mən sizə siz belə deyim, çünki indicə yazdım rəqəmlər üstündə, amma olmadı. Deməli, salad. Salad olacaq burada. 9-cu şəkil. Deyə burada da salatda, yəni. Hə, salat görsənlər. Daha sonra choose. Choose şirə olacaq 12. Daha sonra cheese. Cheese pendirdir olacaq. Haradadır burada? Hə, 17. Milk, süd. Süd haradadır burada? Süd. Hə, olacaq 6. Deməli, strawberries. Strawberries çiçəklər deməkdir. Haradadır çiçəklər? 10 olacaq. Başqa burada çiçəklər yoxdur. Aha. 10 olacaq. Daha sonra eggs, yumurtalar olacaq 8. Fish, balıq. Balıq burada haradadır? Hədi balıq budur deyəsən. Deyə bu 15-ci. Balıq 15. Bananas. Bananas. Banandır bildiyimiz kimi. Bu olacaq 7. Carrots. Carrots şey. Kök. Olacaq 3. Dark chocolate. Dark chocolate olacaq 19. Bread. Bread olacaq şey. Haradadır bu? 1. 1 olacaq. Olive oil. Yəni çərək yağı. Çərək yağı 5 olacaq. Trays. Trays nimçələr deməkdir. Yəni patmosda olacaq 4. Rice, düyü. Düyü olacaq 13. Water, su. Su burada haradadır? Dostlar, burada su yoxdur ki. Bir dəqiqə. Bəlkə su
Yo, burada su yoktu valla. Suyu demeyiblər nəsə. Onda nə yazıq? Bir dənə şey 26-cı şeydən baxaq. Trackdən baxaq görə suya nə yazıblar bunlar. Mən bilmədim. De. Water hardadır burada water. Water 11. Bəs milk? Mən nəsə milkdən şübhələnirəm. Milk 6. 11 volta. Sonra. Demək. Hə, biraz canlı söndürək. 11 hardadır burada 11. Hə, de 11 budur da. Çaşqalar var. Bunun içində sular var. Hə, water 11. Greens. Greens şey... necə deyim? Green əslində özü yaşıl deməkdir. Amma bura greens göyərti. Hə, göyərti. İndi yadımı düşün. Göyərti deməkdir. Göyərti olacaq 16. Oranges. Oranges, yəni portağallar. Bu olacaq 2. Fried vegetables. Qızardırılmış. Deməli, tərəvəzlər. Bu harisi olacaq. Bu qoy qalsın dostlar. Nəsə. Hə, de şey, olacaq 14. Qızardırılmış tərəvəzlər. Apples olacaq 18. Hər şey dedik. Başqa bir şey qalmadı. Baxaq, üçüncü aşma 27. Listen to the conversation and answer the question. Why is it a special day at school? 27-ci dostlar, 27-ci trəkə qulaq asacaq. Daha sonra burada sual var. Deməli, məktəbdə nə üçün xüsusi bir gün yəni keçirilir? İndi bu sualı 27-ci trəkdə cavabını tapacaq. Track 27. Hi, today is a special day in the cafe. It's healthy food day at school. Today we have only healthy food. Healthy food is good for our health. Aren't there any sandwiches? No, they aren't. We don't have any unhealthy food today. I have my favorite food on my train now. Some juice, some rice, fried vegetables, and 2 bananas. Fried vegetables look delicious. Excuse me, can I have fried vegetables, please? Here you are. And I don't want to have any eggs or carrots. I'd like some salad with olive oil, please. I also want some strawberries. Here you are. Thank you. Baxaq çalışmaqca. Deməli, bu sualın cavabı, elə bil, mən dinləmədə qulaq asıram, yəni öz beynimdə tərcümə edirdim dinləmə oxuya-oxuya. Burada məsəl üçün deyə bilərəm ki, mən because... deməli, birinci Azərbaycanca cümləni qurum, sonra ingilisini də tərcümə eləyim. Deməli, çünki, deməli, burada sağlam qidalar olur və sağlam qidalar bizim sağlamlığımıza görə yaxşıdırlar. Tərcümədə də olacaq ki, because zira deməli, sağlam qidalar, hə, there healthy food in here. Bir saniyə dostlar, sakitcilik deyil. Dostlar, mən bu cümləni demək istəyirdim, baxın. Is a cafe. It's healthy food day at school. Today we have only healthy food. Deməli, məktəbdə sağlam, yaxşı, məktəb günümüzdə, yəni bu gün məktəbdə sağlam qidalarımız var. Bu gün biz yalnız sağlam qidalar, yəni sağlam qidalarımız var bu gün. Hə, yəni o iki cümlə çalışmamızın sualının cavabıdır. İndi baxaq, hə, o bir digər çalışma orada deyəsən qaydada var idi. Mən baxmadım. Qaydada var idi, hə. De bura. 4. Listen again and choose the food
Jake wants to eat. Burada da deyir ki, bir daha qulaq asın 27-ci track hə. Daha sonra Jake'in istədiyi yeməyi seçin. İstəyirsiniz belə o həmin track-i yenə açsın. Or bir dəfə qulaq asdı, indi bir dəfə də belə oxuyaq, tərcümə edək. Deməli, Hi, today is a special day in the cafe. Salam, bugün kafedə xüsusi bir gündür. It's healthy food day at school. Bugün, deməli, məktəbdə bugün sağlam qidalar var. Bugün, today we have only healthy food. Bugün biz yalnız sağlam qidaları yəni satırıq. Healthy food is good for our health. Sağlam qidalar deməli bizim sağlamlığımız üçün yaxşıdır. Jake, aren't there any sandwiches? Deməli sandviçlər var. No, there aren't. Xeyr, yoxdur. We don't have any unhealthy food today. Biz bugün sağlam olmayan, unhealthy sağlam olmayan, qeyri sağlam, yəni sağlam olmayan qidalar satmırıq. Deməli, I have my favorite food on my tray now. Some juice, some rice, fried vegetables and two bananas. Mənim, deməli, indi mənim öz nimçəmdə, deməli, padnosumda sevimli yeməklərim var. Biraz şirə, biraz düyü, qızardırılmış tərəvəzlər və iki banan. Fried vegetables look delicious. Deməli, qızardılmış tərəvəzlərin görünüşü dadlıdır. Excuse me, bağışlayın məni. Can I have fried vegetables, please? Deməli, zəhmət olmasa mənə deməli, qızardılmış tərəvəzlər verə bilərsiniz. Here you are, buyur. And I don't want to have any eggs or carrots. Bəs mən yumurta, yəni yumurta və çöç almaq istəmirdim. I'd like some salad with olive oil, please. Mən, deməli, zəhmət olmasa çərəyağı ilə salat istərdim. I also want some strawberries. Mən həmçinin çiyələklər də istəyirəm. Yəni, biraz çiyələk istəyirəm. Here you are, buyur. Thank you. Təşəkkür edirəm. İndi burada deyirdi Jake'in sevimli yemək, yəni onun istədiyi yemək. Burada onda burada fried vegetables indi qaralayaq. Daha sonra salat üçün olive oil, bir də strawberries. Aha, deməli qızardılmış tərəvəzlər, olive oil, daha sonra da strawberries. İndi çalışmamıza baxaq. Burada baxın, C variantı, yox. Burada saladı, sonra, bir də qızardılmış tərəvəzlə deyirdi. Bu nədir ki belə? Bu bu deyəsən qızardırılmış tərəvəzi. Nəysə, yəni onu deyim ki, qızardırılmış tərəvəz, salat, daha sonra çiyələklər. Bunlar istəyirdi yəni. İndi burada qrama tipslər var. Qrama tips daha doğrusu. İndi bu qaydanı mən sizə başa salıram. Deməli, countable nouns and uncountable nouns. Yəni, countable nouns sayılan isimlər, uncountable nouns isə sayıla bilməyən isimlər. Deməli, burada yazılıb, we can count countable nouns. Countable nouns have a singular and a plural form. Burada baxın, misal çəkib, a banana, three apples. Sonra, we can you say a singular or a plural verb.
The apples are delicious. The sandwich is on the tray. Bunları bilirik biz. Sayılmayan isimler ise we cannot count and uncount nouns. Burada elə bir sayılmayan isimler elə bil ki belə deyim də. Bu çalışma içində iki sözler var ya. Elə bil bunları sayılan və sayılmayan edə bilərik. Məsəl üçün belə deyim. Əgər deməli məsəl üçün də indi saladın axırında s olsaydı, onda bu yəni sayılan olardı. Yəni bu sayılmır da indi. Onun görə s yoxdur. Əgər s olsaydı, sayılan s qəbul etmir. Ona görə salads olsaydı, deməli necə deyim belə? Yəni sayılan olmazdı. Choose. Choose sayılır və axırında s olsaydı onda saymayacaqdı. Cheese. Cheese də sayılır, daha doğrusu sayılmır. Çünki burada elə şey, deməli isimlər var ki, onlar sayılmır. Salad, choose, cheese. Baxın, salad, choose, cheese burada da var. Daha sonra milk, meat, fish. Baxın, milk. Sonra deməli fiş. Yəni axırında s olan sözlər sayılır. S da hə sayılır, düzdür. Bu isimlər də sayılmır. Salad, choose, cheese, milk, meat, fish, bread, chocolate, rice, water, oil. Deməli hə burada da gördüyünüz kimi we cannot use a, an or a number. Deməli a, an article və ya nömrə yazmaq olmaz. Yəni numara. Məsəl üçün a water bu sayılmırsa, water sözü sayılmır da düzdür. Onun görə bunun qabağında article yazılmamalıdır. Cheese sözü də sayılmır. Öz bunun qabağında rəqəmlə yazılır. Yəni 3, 3 dənə pendir deyir. Ona görə bu da olmaz yani bu. 5 və 6-cı çalışmaları istəyirəm özünüz edin. 7-ci çalışmaya baxaq. Read the sentences from the conversation and choose A, B, A or B to complete the rules. Birinci cümlədə baxın. I also want. Burada elə bilsə bir şey başa salım ki, some var, bir də eyni var. Bu bir və ikinci cümlədə yazdıq bu ikisi. Some, eyni. Some sadəcə təsdiq cümlələrdə, yəni axırında nöqtə olan cümlələrdə işlənir. Ancaq eyni isə inkar və suallarda işlənir. Hə, onun görə baxın, burada da özdə verilibdir. Birinci cümlədə baxın, nəqlidir. Onun görə I also want some strawberries. Yəni, some bir dənə nəqli cümlələrdə işlənir. Lakin eyni, eyni. Deməli, sual və inkarlarda işlənir. Baxın, are there any sandwiches? Burada sual var. Yəni, sualda işlənir. We don't have any unhealthy food today. Burada da inkar var. Deməli, hər kisi də bir az, bir qədər deməkdir. Sonra, we usually, some, eyni. Affirmative sözü var, affirmative. Bu sual cümlələri deməkdir. Affirmative sentences. Sual cümləsi, negative sentences, inkar cümləsi. Baxın, burada deyir ki, some yoxsa eyni sual cümləsidir. Burada biz əlbəttə ki, eynini qaralayacaq. Çünki eyni sual cümləsidir. Will you say deməli negative sentences and questions? İnkar cümlələr və suallar. Bu da yenə eyni olacaq, çünki hər ikisində işlənir. Deməli, baxaq 8-ə. Complete the conversation with some or any and listen and check your answers. 28-ci track var burada, ona qulaq asacaq. Daha sonra burada nöqtələrin yerinə uyğun gələni yazacaq. İstəyirsiniz, birinci elə bil qoşum, sonra tərcümə eləyək belə, yaxşı mı? Hara getdi? Aha. Deməli, bax. Track 28. Yes, what is in my salad? Is there any meat? No, there isn't. Are there any tomatoes? Yes, there are some tomatoes. Is there any rice?
No, there isn't. There isn't any rice in my salad. Is there any cheese? Yes, there is. Are there any greens in it? Yes, there are some greens. Demek baxaq çalışmamıza. Demek dostlar, burada həm dialog yazılıb. Quiz. What's in my salad? Dostlar, istəyirsiniz bir an öncə çalışmamıza keçək. Qulaq asdıq. Çünki burada deyir Sam və Eyni yazın. Çox asandı onsuz da. Jake, quiz. What's in my salad? Deyir ki, mənim saladım nəlidir? Yəni, necədir? Şəms izləyə burada sual verirsə olacaq eyni. Eyni olacaq. Is there any meat? No, there isn't. Are there any tomatoes? Eyni. Demək, deyir ki, pomidor var. Yes, they are. Zira bəli var. Some tomatoes. Bir saniyə. Bu, üçdə some olacaq. Deməli, Şəms, is there any rice? Dörddə eyni. Deməli, düyü var. Yəni, biraz düyü var. Jack, no, there isn't. Xeyr, yoxdur, there isn't. Deməli, any rice in my salad. Çünki burada isn't var. İnkardı, ona görə eyni yazılacaq. Is there any cheese? Biraz pendir var. Yes, there is. Bəli, var. Are there any greens in it? Burada deməli şey göyərtilər var. Yes, they are. Bəli, var. Yes, they are some greens. Bəli, biraz var. Burada da yenə some olacaq. 9. Which is Jake's salad? Choose A, B or C. Explanation your choose. Bu Jake, Jake'in saladını deyir. Burada çünki 8-ci çalışmada oxuduq da. Deməli, burada tomatoes, pomidorlu, daha sonra rice. Is there any cheese? Deməli, pendirli, pomidorlu, pendirli, hansıdır bu? Daha sonra, yes, there is. Are there any greens? Burada olacaq, dostlar, cavab A variantı. Çünki həm pomidorlu da, həm də pendirlidir. Çünki çalışmada da onu deyirdi ki, A variantı, yəni olmalı da o şey deyir. 11-ci çalışma. What is the name of your salad? Sənin saladının adı nədir? The name of my salad is rainbow. Deməli, mənim saladımın adı göy qurşağıdır. Is there any olive oil? Biraz, deməli, kərəyəq var. Yes, there is some olive oil in it. Bəli, burada, deməli, biraz kərəyəqi var. In mistake detector, find grammar mistakes. There, deməli, there aren't any bread at home. Yox, burada dostlar aren't inkar olduğu üçün. Ona görə bir saniyə. Deməli, mən çağırdılar, ona görə şeylərdir. Burada there aren't some bread at home olacaq. Çünki inkardadırsa, yox, bir dəqiqə, təsdiqdə olmalısam. Onda there aren't any bread at home. Onda burada dostlar, bir saniyə. Dostlar, burada sualda verə bilərik ki, are there any bread at home? Və axırında da sual ola bilər. Və are da there-nin qabağına keçəcək. Are there any bread at home? 2. Are there, burada eyni olacaq. Some, çünki təsdiqdə işlənir. 3. I'd like to have some cheeses. Burada deməli, biraz şirə. Mən biraz şirə istərdim. Burada, onda
degen. Dostlar, bu mən səhv dedim. Burada there isn't olacaq. Aren't olmayacaq. Çünki bread var burada. Çünki sayılmır bu. Ona görə. There isn't any bread at home. 2. Are there any apples? Olacaq. 3. Deməli. I'd like some cheeses. Deməli, burada to have olmayacaq. 4. Daha sonra there is burada olacaq there are some bananas on the table. Çünki bananas cəmdədir. Ona görə are olacaq. There are some bananas on the table. 5. Is there any strawberries? Burada are olacaq. Are there any strawberries? Çünki strawberry axırında s var. 6. There is any soup in the bowl. Burada olacaq. There is some soup in the bowl. Yəni eyni olmayacaq. Çünki nə inkardadır, nə də sualdadır. Ona görə some olacaq. Belə, çalışmalarımızı bitirdik. Ümid edirəm ki, yaxşı bir video olar sizin üçün. Belə, siz sağ olun, salamat qalın.